Gözəllə birlikdə Qarabağ azarkeşi ikinci Qarabağ müharibəsinin şəhidi İbrahimli Məhəmmədəlli Mütəllim oğlunun atası Xəlilov Mütəllim qızıl medallara medal mərasiminə qatılır. Ona da bu medala təqdim olunur. Əlbəttə çox təqdirə layiq, çox xüsusi bir an. Əziz azarkeşlər, bütün şəhidlərimizə rəhmət eləsin. Beləliklə, 2021-2022 Azərbaycan Premier Liqası mövsümünün Çempionluq Kuboku Qarabağ Futbol Klubuna təqdim olunur. Təbrik edirik Qarabağ klubunu, komandasını, üzvlərini, işçilərini, əməkdaşlarını və azarkeşlərini əlbəttə deyək ki, gələn mövsüm, yeni mövsümdə bütün Azərbaycan klubları, istər Qarabağ, istər Neftçi, Zirə və Qəbələ Avropa səhnəsində Azərbaycanı təmsil edərlər və Azərbaycanın